Qoşa samitli sözlərin izahına baxırıq. Hansı birləşmənin birinci tərəfinin son samiti yazılışından fərqli tələffüz olunur? Burada cavab variantımız B variantıdır. Sözün sonu B ilə bitib, ona samitlə başlanan söz, qab sözü gəldiyinə görə B, P şəklində tələffüz olunur. İkinci sualda orfoqrafik cəhətdən səhv yazılmış sözümüzü müəyyən edək. Burada cavabımız C variantıdır. Çünki tövsiyə bir ilə yazılır. Yerdə qalanlar hamısı doğrudur. Üçüncü sualda sözlərin birinin yazılışı düzgündür. Burada da C variantımızdır. Cərrahiyə doğru yazılıb. Tövsiyədə bir Y olur. Fəxriyyədə 2 Y olur. Ehtiyatda bir Y olur. Tərbiyədə də bir Y olur. Dördüncü sualda hansı bənddəki sözdə qoşa Y samitlərin hər ikisi tələffüz olunur? Demək, hər ikisi tələffüzdə hər ikisi Y olduğu kimi qalsın. Əlbəttə ki, burada C variantı qəyyum sözündə. Heysiyyətdə bir Y-dir, mənəviyyatda bir Y-dir, bələdiyyədə bir Y-dir, xasiyyətdə də bir Y-dir. Amma qəyyumda 2 kimi tələffüz olunur. Sonra 5-ci sualımızda qoşa samitli sözlərin birinin yazışı ilə tələffüzü fərqli. Hoppanmaqda P bu şəklində olur. Hoqqada K üstü olur. Mütəkkədə K-giyə keçir. Tappıltıda P bu şəklində olur. Amma şillədə L-lı olduğu kimi qalır. Cavabımız olur E variantı. Sonra gəldik 6-cı suala. Yazışı tələffüzündən fərqlənməyən sözlərin cərgəsini müəyyən edin. Aha. 8-də K, ikinci K, G şəklində tələffüz olunur. 9-da birinci Q, K şəklində tələffüz olunur. B variantda hətta da T, D şəklində tələffüz olunur. İkinci T, D da yenə eyni qədər 8-də ikinci K, G kimi tələffüz olunur. Cavabımız olur E variantı. Tələffüz ilə yazışı fərqlənməyən qoşa samitli sözləri göstərin. Tələffüzü və yazışı fərqlənməyən. Bir də götürürəm. Saqqalda birinci Q, K kimi olur. 8-də ikinci K, G kimi olur. Sonra diqqətdə birinci Q, K kimi olur. Bir də 4-ü götürürəm. 1 və 4. Cavab olur B variantı. Sonra uyğunluq pozulmuşdur. Uyğunluq harada pozulur? Əlbəttə ki, variantında pozulur. FF elə FF şəklində də qalmalı idi. Sözlərdən birində səslərin sahiblərinin sayı ilə bərabərdir deyir. Baxırıq. Zülümkarda arasına ü girir. Sonra səmimiyyət sözündə Y-nin biri tələffüz zamanı düşür. Xasiyyətdə də Y-nin biri tələffüz zamanı düşür. Aidiyyət sözündə isə Y olduğu kimi qalır. Hakimiyyət sözündə də Y-nin biri düşür. Demək, hakimiyyətdə Y-nin biri düşdü. Xasiyyətdə Y-nin biri düşdü. Səmimiyyətdə Y-nin biri düşdü. Bu birisi hissədə də dedik, zülümkarda arasına üsaiti girdi. Hansı sözün yazışı səhvdir? Hansı sözün yazışı səhvdir? Əlbəttə ki, nəsihət sözüdür burada. Nəsihət belə yazılır. Nəsihət şəklində yazılır. Yerdə qalanlar doğrudur. 11-də hansı bənddəki sözdə qoşa Y samitlərin hər ikisi tələffüz olunur? Burada da cavabımız C variantıdır. Fırçamızı açaq. C variantı. Bələdiyyədə bir Y, xasiyyətdə bir Y, heysiyyətdə bir Y, mənəviyyatda biri kimi tələffüz olunur. Sonra gəlir 11-ci sualımızda. 11-ci sualımız 12-ci sualımız yazışı və tələffüzü ilə eyni olan qoşa samitli sözlərin sırasını göstərək. Baxırıq 12-ci sualdan. Cavabımız elə A variantıdır. Gəl o birisilərə də baxaq. C variantında saqqızda birinci Q, K kimi. D variantında elə ədəbiyyatı çıxsaq bir Y-nin biri düşür. Bizə dedik, eyni olan qoşa sözlərin sırası yazı tələffüzü eyni olsun. Amma burada eyni deyil. 8-də ikinci K kimi tələffüz olunur. Bir də burada B variantımız var. Tıqqıldı, tappıltı, güppultu. Bunlarda da tıqqıldı da elə birinci Q, K kimi tələffüz olunur. Bizim də burada olur cavab variantımız
Əlbəttə ki, olur A variantı. Sonra gəlir 13-cü sual. Verilmiş sözlərdən səhv yazılanları göstərin. 13-ə baxırıq. Səhv yazılan sözləri baxırıq. Tərbiyə sözü bir i ilə yazılmalıdır. Sonra qətiyyət sözü 2 i ilə yazılmalıdır. Tərbiyə, qətiyyət. 6-da qafiyə bir i ilə yazılmalıdır. Qumbarada da m ilə yazılmalıdır. Qumbar olur. N ilə yox, m şəklində yazılmalıdır. Cavab variantımız olur D variantı. Orfoqrafi cəhətdən səhv yazılmış sözü istəyir bizdən. 14-də. Burada da C variantıdır. Bayaq dedik ki, tövsiyə bir i şəklində yazılır. Sözlərdən birinin yazışı düzgündür. Biri yazışı düzgündür. O da cərrahiyyə sözüdür. Fəxriyyə 2 i ilə, tövsiyə hal-hazırda burada da demişdik bir i ilə yazılır. Tərbiyə bir i ilə yazılır. Ehtiyat bir i ilə yazılır. Cavabımız olur C variantı.